Mən Şirazi Rüstəmoğlu İbrahimov 1973-cü ildə Göyçə Mahalı Basarkeçər rayonu Nərmanlı kəndində dünyaya göz açmışam. Nərmanlıdan əvvəl kəndin adı Hüseyin Qulağalı olub. Ondan da əvvəl müxtəlif adların adlandırılıb, Çamırlı, Orta Kənd, Çuxur, Yurt. Bu adlarla müxtəlif illərdə, müxtəlif əsrlərdə adları müxtəlif olub. Bizim xatirələrimizdə əsasən yayın qızmar istiləri və bir də qışın soyuq, buz kimi soyuq havalarda uşaqlarla, sinif yoldaşlarımızla və eyni zamanda məhəllədə, məhəllə uşaqlarla bir yerdə Nərmanlı kəndində xüsusi xatirələrimiz var. Mən xatırlayıram ki, ilk öncə Nərmanlı kəndində orta məktəbdə birinci sinifə getməyimiz. Nərmanlı məktəbində birinci sinifdən əvvəl məktəb hazırlığı var idi. İlk öncə 1979-cu ildə məktəb hazırlığı sinif açıldı. O sinifdə ilk olaraq biz getdik. Doğrudan da unuda bilmədiyimiz ən böyük nüanslardan biri bizə hərfləri öyrədən ilk o ibtidai sinifdə müəllimlərimizdir. Havalar söyüq olurdu, tədricən yeni ildən sonra Novruz bayramına doğru zaman getdikdə Xıdır Nəvi deyilən bir tədbirlər var idi. Bu Xıdır Nəvidə qoyut hazırlanmağı var idi. Bu qoyutdan xatırlayıram ki, şokoladlar hazırlayardıq. Özümüzdən süni yolla şirələr qataraq şokolad hazırlayardıq. Sevə-sevə elə bilərdik ki, dünyanın ən şirin elə şokoladı bu qoyutdan hazırladığımız, özümüz hazırladığımız şokoladlar idi. Qış aylarında xüsusi olaraq hər yer qarla örtülürdü. Bir qara çay deyilən bir çayımız var idi. Çaylar çox idi. Bu qara çay Tərsə yaylağından gələrdi, Mehdi Keyti dağlarından gələrdi. Onun suyu yay aylarında azalardı, əkin biçinlə əlaqədar, suvarma ilə əlaqədar. Ancaq payız aylarından suyu çoxalmağa başlayardı. Qışda da donardı, biz onun buzunu qırardıq, suyu yenidən ətrafa yayardıq. Xokkey meydançası düzəldərdik. Nərmanlı kəndində bir neçə yerdə futbol stadionu var idi futbol oynamaq üçün. Onlardan biri də bizim məhəlləmizdə, Qarabulaq məhəlləsi deyirdik. Bu Qarabulaq məhəlləsi TAP deyilən hissədə qaya başına, Qoşabulağa, Saryaquba gedən bir yol var idi. O yolun qırağında Qarabulaq məhəlləsinin futbol stadionu var idi. Nərmanlı kəndində müxtəlif məhəllələr, məsələ Baleyllər məhəlləsi, Acallar məhəlləsi, Cümbüllər məhəlləsi, Xancıqazdılar məhəlləsi. Yadıma düşür ki, mən 4-cü sinifi qurtarmışdım, yaylağa köçmüşdük. Yaylaqda xəbər gəldi ki, səhər tezdəndən bəs sizin qoyun-quzu sıranızdır. Hamı növbə ilə gedərdi. Ayda bir dəfə bəzən 20 gün, 25 gündən bir növbəmiz çatardı. Atam da onda kənddə idi, yaylaqda deyil idi. Anamla mən yaylaqdaydım. Allah ölənlərə rəhmət eləsin. Biz qağa deyirdik. Qağam da kənddə idi. Qoyun sırasına mən gedəsi oldum. Və mən ilk dəfə Göyçə mahalında Nərmanlı kəndinin yaylaqlarını O buz kimi bulaqları, gözəl çəmənlikləri, dərələri həmin o 4-cü sinifdə ilk dəfə onda görməyə başladım. Suyu çox olan bulaqlardan biri üzü şərqə Kəlbəcər dağlarına, yaylağına tərəf getdikcə, Nərmanlı yaylağından, dağlarından yol boyu bir tərəfi Kəlbəcərə baxırdı, Çalmalı dağının bir tərəfi Göyçə mahalına baxırdı. Orada bir qumlu bulaq var idi. Qumlu bulağın suyu doğrudan da o qədər buz kimi idi. Onu bəzən deyərdik ki, ona qədər sayaraq kim onu əlini ora salıb saxlaya bilər. Hər adam da oraya çıxa bilmirdi, çünki çalmalıdaydı. O yerlər həmin insanları ilə gözəl idi. İnsanları o yerlərə gözəllik verirdi. 35 ildən artıqdır biz o torpaqları tərk eləmişik, deportasiyaya uğramışıq, soyqırımına uğramışıq. Siz fikir verirsiniz, internetdə də müxtəlif şəkillər paylaşırlar, video roliklərdir. Yam yaşıl Göyçə mahalı, yam yaşıl Nərmanlı yaylaqları bu gün sap-sarı saralıb. Elə bil yaylaqlar da, torpaq da insanların həsrətini çəkir. O həsrətdən saralıb. Mən inanıram ki, o yaylaqlar o vaxt yenidən yaşıllaşacaq ki, yenidən o doğma insanlar o torpaqlara gedəcək. O torpaqlar bizsiz darıxır. Doğma sakinləri üçün darıxır. Biz o torpaqlara inşallah qayıdacaq. Yəni bu günlərimdə əgər bu xatirələrimizi danışırıqsa, Biz inanırıq ki, yenidən o torpaqlara qayıdacaq. O torpaqlar bizim üçün darıxıb, biz də o torpaqlar üçün darıxmışıq. Əgər yenidən mən o torpaqlara qayıdaramsa, yenidən ilk də
ve inanırıq ki qayıdacağıq. Mən bizim həsrətimizi illərdir qəribçilikdə qalan ulu babalarımızın, nənələrimizin mən məzarını ziyarətə gedərdim. Onları ziyarət edərdim. Ondan sonra doğma evimizə tələsərdim. Daha sonra məktəbimizə gedərdim. Bizim müəllimlərimizdən Ramiz müəllimdir. 80-ci illərin əvvəlləri idi. Basırçıçar rayon partiya komitəsinə Nurcanyan adında bir erməni rəhbərliyə eləməyə başladı. Nurcanyan birinci katib olan kimi bütün müəllimlərə verilən unun qarşısını aldı, qadağa qoydu. Biz deyir, yığıldıq, nə qədər şikayət elədik, ayrı-ayrı instansiyalara xeyri olmadı, deyir, qərara gəldik ki, birinci katibin qəbuluna gedək. Nurcanyan çox millətçi olub, Daşınaq Sütun Partiyasının deyilənə görə üzvü olub. Bu nöqtəyə nəzərdən bizi deyir, dinləyəndən sonra üzünü bizə tutaraq dedi ki, sizin burada nə işiniz var? Əlini uzadaraq Azərbaycana tərəf, Kəlbəcərə tərəf uzadaraq dedi, sizin yeriniz dağın o tərəfidir. Siz burada yaşamamalısınız. Azərbaycanlısınız, gedin Azərbaycanda yaşayın. Bu söz deyir, bizim xətrimizə dəydi. Biz qayıdaraq hərədən 100 rubuldan pul yığdıq, Azərbaycanın ayrı-ayrı şəhərlərinə, rayonlarına gedənlərə verdik. Bakıdan, Gəncədən, Kəlbəcərdən Moskviya və Politbüroya telegramlar vurmağa başladıq. Nurcanyanın bu, bizə bu dediyi bu təhqir edici sözlərinə görə. Bizim dədə-baba torpaqlarımızda yaşayırıq, bura deyir, sizin yeriniz deyil. Birinci növbədə vurduğumuz telegramlar içərisində həm Heydər Əliyevə də dedi, bu telegrama vurmuşduq. Onda Heydər Əliyev də Moskvada işləyirdi. Politbüronun üzvü idi. SSR Nazirlər Sovetinin birinci mavini idi. Birinci reaksiya, cavab Heydər Əliyevdən gəldi. Və orada qeyd eləmişdi ki, siz narahat olmayın, öz torpaqlarınızda yaşamağa davam edin. O torpaqlar qədim Azərbaycan torpaqlarıdır. Bu iş öz həllini tapar. Qısa zaman ərzində Nurcanyan Basırkeçər rayon partiya komitəsindən işdən uzaqlaşdırıldı. Artıq başqa işə keçirildi, hara getdi və yenidən kənddə insanların, müəllimlərin xüsusi olaraq unla və başqa tələbatları ödənilməyə başladı. Basarkeçər rayonu ümumiyyətlə sırf ermənilərdən ibarət idi, demək olar son illər. 36 kəndindən 32 kənd Azərbaycanlı kəndi idi Basarkeçər rayonunun, 4 kənd qarışıq idi. Bakı şəhərində oxuyurdum. Xəbər gəldi ki, hadisələr artıq məcbur elədi, bütün insanlar Qərb Azərbaycanı tərk eləmək məcburiyyətində qalırlar. Mənim valideynlərim də 1988-ci il dekabr ayında qarlı, boranlı, soyuqlu dekabr ayında Göyçə mahalını tərk eləmək məcburiyyətində olmuşdular. Həmin vaxt mən orada olmamışdım, ancaq valideynlərimizin danışığı aydın məsələdir, bir yük maşınında 10-15 nəfər ailə həyati vacib nələrisə maşının üzərinə yığaraq kəndi məcburiyyən tərk etmək məcburiyyətində qalmışdılar. Həmin dövrdə Orcunukidzə deyilən bir kənddə erməni silahlı dəstələri maşının qarşısını kəsib. Həmin dövrdə ilk dəfə qeyd edirlər ki, saqqallıları biz onda gördük. Erməni saqqallıları tərəfindən maşınlar ki, qabağı kəsilir, insanlara hədə qorxu gəlir, təhqir eləyir, bəzən ağır ölümcül döyülən insanlar da olmuşdu və bunlar Nərmanlı kəndindən 4 nəfər idi. Sonradan Azərbaycanda onlar dünyasını dəyişdilər, ermənilər tərəfindən bu aldığı bu ağır xəsarətlərdən sonra. Bəzi insanlar Kəlbəcər tərəfdən Azərbaycana pənah gətirdilər. Ailəmiz o vaxt Şamxor rayonu adlanırdı, indi Şəmkir rayonudur. Şəmkir rayonunun Dağcəyər kəndinə gəlindi. 2-3 ay orada yaşadıqdan sonra Xanlar rayonuna, Mirzi kəndinə pənah gətirəsi olduq. Mirzi kəndində yerləşdik, bir ildən artıq Mirzi kəndində yaşadıq. Qağam qeyd edirdi ki, 1956-cı ildə İlk dəfə deyir, Göyçədə evi, öz şəxsi evimi tikib o evə köçəndə evdə heç olmasa nələrisə özümüzün var idi. Ancaq qaşqınlıq dövründə ermənilərin
təzyiqinə məruz qalaraq təcili tərk elədiyinə görə çox çox şeyləri gətirə bilməmişdik. Nə qədər biz bu doğma Azərbaycan torpağımızda yaşasaq da inanırıq ki, inşallah yenidən doğma torpaqlara, Qərbi Azərbaycana, Göyçə mahalına qayıdıb orada da mən həkimlik fəaliyyətimi inşallah davam elətdirəcəm. Bax, o ümidlərlə də yaşayırıq. 2020-ci ildən sonra Müzəffər ordumuzun, Ali Başkomandanın, bizim qorxmaz, cəsur əsgər və zabitlərimizin sayəsində biz artıq Qarabağ torpaqlarını ermənilərdən azad etməyi bacardıq. Bax, elə həmin andan, həmin günlərdən qəlbimizdə yeni bir qığılcım yarandı, yeni bir inam hissi yarandı. Yenidən doğma torpaqlara qayıdış üçün inamımız artmağa başladı. 2020-ci ildən bu yana bu inam getdikcə artmaqdadır. Mən inanıram ki, çox uzun zaman çəkməyəcək. O günləri biz yaşayacağıq, yenidən o torpaqlara qayıdacağıq. Çünki o torpaqlar bizim torpaqlardır, doğma torpaqlardır. O torpaqlar bizim üçün darıxır. Biz o torpaqlar üçün nə qədər darıxmışıqsa, mən inanıram ki, torpaqlar da bizim üçün o qədər darıxır.